128 gün komada qalan 24 yaşlı vətən müharibəsi qazisi İsmailzadə Tacəddin Vüqaroğlu bugün torpağa tapşırılıb. Tacəddin İsmailzadə yaşadığı Sumqayıt şəhərində Şəhidlər Xiyabanında dəfin olunub. Dəfin mərasimində Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov, millət vəkilləri Emin Haciyev, Müşfiq Məmmədli, Tahir Mirkişili, şəhidin yaxınları və bir sıra ictimaiyyət nümayəndələri iştirak ediblər. Xatırladaq ki, 24 yaşlı Tacəddin İsmailzadə həm də aprel döyüşlərinin iştirakçısı olub. İkinci Qarabağ müharibəsi başlayan zaman könüllü olaraq müraciət edərək ön cəbhəyə getmək istədiyini bildirib. Kəşfiyyat bölüyündə xidmət edən şəhidimiz Ağdam, Xocavənd və Füzuli istiqamətində gedən döyüşlərdə iştirak edib. Oktyabrın 9-da Füzulidə başından ağır yaralanıb və komaya düşüb. Prezident İlham Əliyevin müvafiq sərəncamına əsasən İsmailzadə Tacəddin Vüqaroğlu cəsur döyüşçü medalı ilə təltif edilib. Allah rəhmət eləsin.